Hizbullah silahlıların yuxarı Qalileydə İsrail yaşayış məntəqələrinə kütləvi raket zərbələri endirdiyi bildirilir. Əl-Məyəddin telekanalının məlumatına görə Hizbullah döyüşçüləri çox sayılı raket sistemlərindən 50-dən çox raket atıb. İsrail 15 yaşayış məntəqəsində hava hücumu sirenlərinin işə düşdüyünü bildirir. Məlumata görə İsrailin hava hücumundan müdafiə sistemləri raket və minatan hücumunu dəf edib. Mərmilərin Beyt Hilal, Kiryat Şmon və Mskav Ama kimi bölgələrə düşdüyü bildirilir. Eyni zamanda bildirilir ki, İsrail hərbi hava qüvvələrinə məxsus təyyarələr də bugün Livanın cənubunda 7 yaşayış məntəqəsinə aviazərbələr endirib. Ölən və yaralananlar var.